Daxil olmuş ərizə və şikayətlərə dərhal baxılması, müraciət müəlliflərinin məlumatlandırılması və izahların verilməsi məqsədilə Baş Prokurorluğun 961 nömrəli çağrı mərkəzi və Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin 161 saylı qaynar xətt əlaqə mərkəzləri istirahət və bayram günləri də daxil olmaqla günün 24 saat ərzində fəaliyyət göstərir. Vətəndaşlar Azərbaycan Respublikası Prokurorluğu orqanlarına 961 nömrəli çağrı mərkəzinə 161 saylı qaynar xətt əlaqə mərkəzi ilə yanaşı poçt, teleqraf, rabitə ilə müraciət edə bilərlər. Bundan başqa, vətəndaşlarımız Baş Prokurorluğun rəsmi web saytı vasitəsilə müraciətlər, daha sonra isə məktub yazmaq bölməsinə daxil olub müraciətlərini ünvanlaya bilərlər. Vətəndaşların Baş Prokurorluğun rəhbərliyinə yaxud müvafiq idarə və şöbəyə edilmiş müraciətlərinin qəbulu, həmçinin canlı bağlantı onlayn rejimdə də qəbul edilə bilər. Bundan başqa, mobil vətəndaş müraciəti mobil tətbiq etməsi, vətəndaşların mobil cihazlar vasitəsilə prokurorluğa gəlmədən mobil cihaz vasitəsilə prokurorluq orqanlarına müraciət etmək və verilmiş müraciətlərin nəticələrinin öyrənilməsi imkanını yaradır. Bütün yeniliklər vətəndaş məmnuniyyətinin təmin edilməsi məqsədini daşıyır.